Madreseden muallim yine duydu elimden. Başarmadım farsını, İrem tuttu dilimden. Dedim ağa muallim, vurma cöy nedir elim, nedir ahı günahım, türküdür benim dilim. Yapıştı kulağımdan, dedi bırak türkünü, o kaldı evinizde, unut cesin çocuğunu. Öğrenmezsen ab baba, açacaksan elini, çöter cihazdan sonra unutarsan dilini. Sen sanan türküdür, Azeri sen Azeri, kim öğretti sana böyle yanlış sözleri. Aktı gözümün yaşı, titredi dil dudağım, böyle yalan sözleri inanmadı kulağım. Anam beni uydurmaz, atam beni anlatmaz, bu sözlerin hiçbiri benim ağlıma batmaz. Niye benim adımı soruşmayın gözümden, niye sözün düzünü okumayın gözümden. Herkes yalan danışsa Allah'ın düşmanıdır, ben ki yalan demirəm, bu onun yalanıdır. Layla deyibdi anam, mənə beşikdə türkdə, danışmışıq hamımız, evdə eşikdə türkdə. Nədən gələk yazmayaq dilimizi kitaba, mədrəsədən nə üçün gəlməyək biz hesaba. Heç ağlıma sığmayın, nədir bunun cavabı? Su yerinə oxuyam mədrəsəmizdə abı. Yəqin görək yeməzdim, oxusaydım dilimi. Göynəldindən çıxmazdım qoltuğuma əlimi. Vay, mən kim bir özüm olacaqam müəllim. Onu da çox iş görəcək. Bugün göynəyən əlim çinasından gələcək. Elimizin öz səsi olacaqdır o zaman. Türkün nə mədrəsəsi, Türkün nə mədrəsəsi.